İnsan həqiqi dəyərinin sadəcə hazırda olduğu mühitlə kifayətlənmədiyini bilsəydi, əslində çox şey dəyişərdi onun üçün. Bax, hazırki mühitdə ola bilər ki, səni insanlar çox soyuq, heç kəsə uyğunlaşmayan, heç kəsdən ünsiyyət qurmayan biri kimi tanıyır. Amma bəlkə də sən həqiqətdə elə deyilsən. Sənin sadəcə dəyərinin anlaşıldığı bir başqa bir mühit var. Olduğun yer sənin həqiqi dəyərini göstərmək üçün yetərli deyil. İndi sənə yaşadığım bir hadisədən danışacağım və onda görəcəksən ki, doğrudan da insan olduğu mühitlərdə fərqli-fərqli dəyərləndirilir və bu onun kimliyini tam olaraq əslində göstərmir. Magistraturanı bitirdiyim ilk il elə məhz universitetdə dərsləməyə başladım. Universitetdə mən iki qrupa psixologiya tarixi dərsi deyirdim. Bir qrupa girirdim, o qrupda uşaqlar o qədər çalışqan, o qədər qarşısındakı insana dəyər verən idilər ki, o mühitdə özümü həqiqətən bir yetkin bir müəllim kimi hiss edirdim. Qarşımdakı insanlara bilik, dünya görüşü qata bilən bir insan kimi hiss edirdim. Çıxıb digər qrupa gedirdim. Orada özümü dəyərsiz, insanlara bir şey qata bilməyən və hətta fikirləşirdim ki, mən nəyə görə dərs keçirəm ki, mən onlara heç nə verə bilmirəm axı. Həmişə yaxşı qiymətləndirilməyəcəksən insanlar tərəfindən və bir də baxacaqsan ki, səni kimlər və necə dəyərləndirirlər. Məsələn, mənim dərs dediyim bir qrupda uşaqlar çox yaxşı oxuyurdular və həm hörmət edirdilər, öyrənməyə can atırdılar. Digər qrupda isə heç nə öyrənmək istəməyən, marağı dərs olmayan tələbələrin toplusu idi və onlar üçün dərs o qədər də əhəmiyyətli deyildi və hətta ilin sonunda sual verəndə ki, sizcə nəyə görə siz bu il oxumadınız? Bu, məndən asılı olan səbəblərdən oldu. Yəni, mənim mülayim olmağım və yaxud da ki, sizə qayıb yazmamağım, bunlar mı səbəb oldu? Yoxsa sizin özünüzdən mi asılı idi? Hamısının cavabı oldu ki, sizin mülayim olmağınız. Burada iki misal özü yerinə ala bilər. Bir, nə qədər keyfiyyətli olursan ol, əgər yanlış yerdəsənsə, dəyərsizsən. Dəyərini sadəcə olduğun mühitlə ölçməsən, həqiqi dəyərinin nə olduğunu zamanla anlayacaqsan. Qanadlarının xışıltısından narahat olan biri mütləq tapılacaq.